Şuşa şəhərinin Azərbaycanın ümumi enerji sisteminə qoşulması və dayanıqlı enerji ilə təchiz edilməsi üçün işlər davam etdirilir. Bunun üçün Azərenerji Açıq Səhmdar Cəmiyyəti tərəfindən Füzulidən Şuşaya 110 kilovoltluq yüksək gərginlikli elektrik xətləri çəkilir. Eyni zamanda işğaldan azad edilən ərazilərin böyük hissəsini mənbə olaraq elektrik enerjisi ilə təchiz edəcək Füzulidəki Şükürbəyli yarım stansiyası tam yenidən qurulmaqla yanaşı enerji ötürmə qabiliyyəti artırılır. Bunun üçün mənbəyi İmişli yarım stansiyasından Şükürbəyli yarım stansiyasına 51 kilometr məsafədə 110 kilovoltluq yüksək gərginlikli əlavə xətt gətirilir. Ən əsası isə hazırda paralel olaraq Füzulidəki Şükürbəyli yarımstansiyasından Şuşaya 110 kilovoltluq yüksək gərginlikli elektrik xətti çəkilir. Ümumi uzunluğu 75 kilometr təşkil edən Füzuli-Şuşa hava xətti iki dövrəli olacaq ki, bu da qəza baş verdiyi an fasilə yaranmaması üçün yükün bir xətt üzərindən ikinciyə keçməsinə imkan verəcək. Füzulinin Şükürbəyli, Xocavənd, Böyük Tağlar, Şuşanın Daşaltı kəndinə keçən yüksək gərginlikli hava xətti Şuşa şəhərindəki mövcud yarımstansiyaya daxil olacaq. Yeni xəttin çəkilişi ən çətin dağlıq, meşəlik relyefdə qarlı, dumanlı, yağışlı hava şəraitində növbəli iş prinsipi əsasında həyata keçirilir. 110 kilovoltluq Füzuli-Şuşa xətti yaxın müddətdə istismara veriləcək və bununla da uzun illərdən sonra Şuşada öz işığımız yanacaq. Səidə Bəkir qızı Müşfiq Tofiqoğlu, Baku TV.